Salam qızlar, necəsiz? Hər dəfə məndən işim haqqında ətraflı məlumat soruşursunuz. Bu gün verəcəm. Və bu gün od çərşənbəsidir. Allah hər kəsin evini, ocağını yanar etsin, qazanını qaynar etsin, süfrəsini deyib gülən şən etsin inşallah. Amin. Bu günlər mən səhər-səhər yuxudan durandan biraz naxoşam, amma ki, inanın ki, dünən gecə düz 1000 nəfər xanıma iş haqqında məlumat verilib və 100 nəfərə yaxın xanım qeydiyyat olub. Mən niyə hər dəfə deyirəm ki, bizdə qeydiyyat gətirmək dərdi yoxdur? Çünki mən hər dəfə işimi belə təqdim eləyəndə xanımlar yazırlar və biz onları alt-alta qeydiyyat edirik. Bizim şirkətdə plus cəhətlər bunlardır ki, biz sizə liderlər qol gətiririk, qol veririk və qol yığdığınıza görə siz maaş əldə edirsiniz. Və bizim şirkətin ən plus cəhətlərindən biri budur ki, siz burada vərəsəlik haqqınız var. İşinizi evladınıza verə bilirsiniz və eyni zamanda bizim şirkətdə uşaq pulu belə var. Siz də evdən oturaraq pul qazana bilərsiniz. Və dediyim kimi qeydiyyat dərdi çəkmirsiniz. Mənim kimi ayda 1000, 1000 üzəri pul qazanacaqsınız. Və plus dediyim kimi qeydiyyatlarda kömək eləyirəm. Bir ay ərzində siz burada birinci qolunuzu tamamlamış olursunuz. Qızlar gördüyünüz kimi axşamın yeməyi də hazırdır. Yoldaşım gildə həyətdə iş görürdülər. Ona görə də onlara da çay göndərdim və yeməyimi də qoydum duxovkaya. Belə işlə bağlı da zəhmət olmasa siz də xanımsınız, mən də xanımam. WhatsApp-ıma yazın.